Asan Xidmət Mərkəzinin əməkdaşları qollarının gücünü yoxlayıblar. Söhbət Asan Xidmət və Fensing İdman Klubu arasında qılınca oynatma idmanının rapira növü üzrə komanda yarışından gedir. Sosial əhəmiyyət daşıyan qılınca oynatma yarışı Asan Xidmətin bədən tərbiyəsi və idman günü münasibəti ilə keçirdiyi növbəti aksiyalardan biridir. Dövlət Agentliyi və Asan Xidmət Mərkəzləri öz ənənəsinə sadiq qalaraq sosial yönümlü aksiyaların layihələrin həyata keçirilməsini davam etdirir. Bədən tərbiyəsi və idman gününə həsr olunmuş turnirdə Asan Xidmət Mərkəzlərinin əməkdaşları və Fensing İdman Klubunun idmançıları və paralimpiyaçıları da iştirak edib bu tədbirə qatılıb. Sonunda qaliblərə Asan Xidmət Mərkəzləri tərəfindən və Fensing İdman Klubu tərəfindən ödüllər və xüsusi mükafatlar təqdim ediləcəkdir. Yarışda Asan Xidmətin paralimpiyaçı əməkdaşları da öz hünərlərini göstərib. Bildiyimiz kimi Asan Xidmət həmişə sosial aksiyaları ilə seçilir. Bugün də onlardan biridir və bu aksiyalardan biri bu günlərim Asan Xidmətdə baş verir gördüyümüz kimi. Və biz də bu aksiyanı işləndə məmnuniyyətlə, yəni burada qatılmağa və iştirak etməyə razı olduq. Həm olimpiyaçılarımız, həm də ki paralimpiyaçılarımız, həm klubumuz adından, həm də Asan Xidmətin adından, yəni burada bir-birə necə deyək sizə, göstəri hazırlamağa razı olduq və hal-hazırda gördüyünüz kimi davam edir döyüşlərimiz. Bu aksiyaya qoşulmuşam həm paralimpiyanın adından, həm Asan Xidmət Mərkəzinin adından. Çox sevdim, yəni belə bir aksiyanın yaradılması Asan Xidmət Mərkəzində vətəndaşların, yəni insanların bu idman növü ilə tanışlığı, həm paralimpiyada olan yəni bu idman növü ilə tanışlığı üçün yəni çox sərfəli oldu. Sosial əhəmiyyət daşıyan aksiyanın digər mühüm missiyası dövlət qurumlarında fəaliyyət göstərən fiziki imkanları məhdud şəxslərə diqqəti cəlb etməkdir. Qeyd edək ki, yarışın qalibi Asan Xidmət Mərkəzinin əməkdaşları olub. Gülnar Əzizova, Elvin Hacəliyev, Yurt Xəbər.